Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanın Ağdam rayonunun işğalı günüdür. Belə ki, 1993-cü ilin iyulun 23-də Ermənistan Silahlı Qüvvələri Qarabağın mərkəzində yerləşən Ağdamın böyük hissəsini işğal edib. Ərazisi 1094 kvadrat kilometr olan Ağdamın 846,8 kvadrat kilometri, yəni 77,4% bir şəhər və 80 kəndi ermənilərin əlinə keçdi. O vaxta qədər Ağdamın bir şəhər 124 kəndi vardı. Rayondakı 38 kolxoz sarxozun 26-sı, 129 səhiyyə obyektinin 105-i, 108 məktəbin 74-ü, 271 mədəniyyət evinin 199-u, 24 tikinti təşkilatı, 67 idarə müəssisəsi, 17 məscidin 14-ü işğal altında qaldı. Bu işğal isə ümumilikdə rayona 13 milyard 135 milyon ABŞ dolları məbləğində ziyan vurdu. Ağdam şəhəri onun qədim keçmişinin şahidi olan çox sayda tarixi abidələri, mədəniyyət, memarlıq nümunələri, keçmiş SSR-də birinci, dünyada ikinci olan çörək muzeyi düşmən tərəfindən vəhşicəsinə dağıdıldı. Ağdam düşmənlə döyüşlərdə 6000 şəhid verib, onlardan 16-sı milli qəhrəmandı. İşğal nəticəsində rayonun 160 min nəfər əhalisindən 143 min nəfəri öz ölkəsində məcburi köçkünə çevrilib. Hazırda Ağdamın 204 mindən çox əhalisi var, onlardan 160 minə yaxın isə məcburi köçkündür. Bugün Xarici İşlər Nazirinin Mavini Xələf Xələfovla ABŞ-ın Azərbaycandakı səfiri Eril Litzenberg görüşüb. Görüşdə Los Angeles-də ermənilərin Azərbaycanlara qarşı vandalizm aktı müzakirə olunub. Həmçinin Xələf Xələfov görüş zamanı erməni icmasının 3000-ə yaxın üzvünün Azərbaycan icmasının dəfələrlə az 50-yə yaxın üzvünə Los Angeles-də hücum edib xəsarətlər yetirildiyini bildirib. Xələf Xələfov baş verən hadisələrdə polisin tam olaraq Azərbaycan icmasının nümayəndələrini və baş konsulluğun toxunulmazlığını qoruya bilmədiyini qeyd edib. Stat, bunu Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri də etiraf etdi. Bildirdi ki, polis tərəfindən araşdırmalar başlanılıb, baş verən təxribata görə səbəbkar olan insanlar məsuliyyətə cəlb olunacaq. Statın sonu, bu təxribatın törədilməsinə görə hüquqi qiymət veriləcəyini bildirən Nazir Muavini bu cür görüşlərin digər ölkələrin nümayəndəlikləri ilə də aparılacağını vurguladı. BMT-nin baş katibi Azərbaycan və Ermənistan liderləri ilə telefonla danışıb. Belə ki, BMT-nin baş katibi Antonio Guterres, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyana zəng edərək tərəflərə mövcud durumla bağlı narahatlığını bildirib. Antonio Guterres Ermənistan-Azərbaycan beynəlxalq sərhədlərindəki hərbi əməliyyatlar və artmaqda olan gərginliklərin dayandırılması ilə bağlı narahatlığını ifadə edib. BMT-nin baş katibi gərginliyin dərhal azaldılması, provokativ ritorikalara son qoyulması və müzakirələrin bərpasına dair çağırışını bir daha təkrar edib. Baş katib ATƏT-in Minsk qrupunun həmsədrlərinin mühüm səylərinə tam dəstək verildiyini və hər iki liderin uzun müddətli Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həlli istiqamətində işlərini davam etdirəcəyini gözlədiyini bir daha bəyan edib. İyulun 22-sində Brüsseldə Azərbaycanlıların keçirdiyi aksiyalar zamanı ermənilər vandalizm və terror aktı həyata keçiriblər. Bu sözləri Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva brifinqdə səsləndirib. O bildirib ki, ermənilər həmçinin Azərbaycanın diplomatik orqanlarına məxsus avtomobillərə də ziyan vurublar. Onun sözlərinə görə Brüssel polisinin şifahi məlumatına əsasən hadisələr zamanı 15 erməni saxlanılıb. Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi Tovuz rayonunun Dondar Quşçu, Ağdam, Yuxarı Öysüzlü, Əlibəli kəndlərində təmizləmə işləri aparır. Yerli əhali ilə gündəlik olaraq əlaqə saxlanılır. Bu barədə jurnalistlərə açıqlamasında Anamanın əməliyyat meneceri Mədət Məmmədov deyib. Onun sözlərinə görə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən agentliyə daxil olan müraciətlər qeydə alınır və dərhal ərazilər yoxlanılır.
Məhz Tovuzun Dondarquşçu kəndində Ermənistan silahlı qüvvələr tərəfindən atılmış 2 ədəd partlamamış 122 mm-lik top mərmisi aşkarlanıb. 122 mm-lik top mərmisinin içində isə 4 kilogram 100 grama qədər partlayıcı maddə olub. Hərbi sursat Anamanın mütəxəssisləri tərəfindən zərərsizləşdirilib. Hərbi sursatlardan biri yaşayış məntəqəsinə düşüb. Həmin sursat agentliyi mütəxəssisləri tərəfindən zərərsizləşdirilərək ərazidən uzaqlaşdırılıb və məhv edilib. Eyni zamanda Tovuz rayonunun Yuxarı Öysüzlü kəndində isə 100 mm-lik top mərmisi aşkarlanıb. Həmin mərmilərin partladıcısı üzərində olmasına baxmayaraq, xoşbəxtlikdən işə düşməyib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.